aylarında tutma, konserv, balıq, göbələk bu kimi qidalardan daha çox istifadə olunur. İstifadə edərkən bunların yararlılıq müddəti, saxlanma şəraiti düzgün olmadıqda zəhərlənmələr baş verir. Bəli, bu zəhərlənmələr daha təhlükəlidir. Çünki bunun nəticəsində botulizm deyilən xəstəlik əmələ gələ bilər. Botulizm zamanı qusma, qarında ağrılar, bəzən ishal, görmə zamanı iki görmə, duman görmə, gözün qarşısında torun olması, göz qapaqlarının sallanması kimi əlamətlər baş verir və son nəticəsində beynə təsiri və digər orqanlara təsir edir və vaxtında müalicə olunmazsa xəstəlik hətta ölümlə nəticələnə bilər. Zəhərlənmə zamanı ilkin yardım olaraq xəstəyə əlbəttə ki, qaynadılmış su içirdiririk. Bu zaman digər qatqılar əlavə eləmirik suya, ta ki xəstə bu suyu fontan kimi qaytarır, suyun rəngi şəffaflaşana kimi. Artıq su şəffaflaşandan sonra biz ilkin olaraq zəhərlənmənin fəsadının qarşısını almış oluruq.